Təhsil Qarabağa qayıdır. Bugün Zabux kəndində 176 şagird yerlik məktəb fəaliyyətə başlayıb. Bu münasibətlə keçirilən tədbirdə çıxış edənlər göstərilən diqqət və qayğıya görə ölkə başçısına təşəkkür ediblər. Yaşı bir əsrə yaxın olan məktəb müasir standartlarla inşa olunub. Şəhid Ədalət Məmmədovun adına daşıyan məktəbdə hazırda 40 şagird və 17 müəllim tədrisə başlayıb. Ulu Öndər Heydər Əliyev demişdi ki, təhsil millətin gələcəyidir. Məhz buna söykənən Azərbaycan müəllimi gələcəyin alimləri olan şagirdləri ilə yetişdirməlidir ki, onlar tam hər tərəfli bir vətəndaş olsunlar. Bu günlər biz qürur verici haldır ki, Azərbaycan müəllimi şagirdlərimizi bu gözəl məktəbdə yetişdirməli olacaq. Çox şadam ki, Zabuğa qayıtdım və öz doğma yurdumda oxumağa başladım və bu da mənə sevinç gətirir. Bunun üçün də Ali Baş Komandan İlham Əliyevə təşəkkürlərimi bildirirəm. Xatırladaq ki, Prezident İlham Əliyev ötən il sentyabrın 22-sində Laçın rayonu Zabux kənd tam orta məktəb binasının layihələndirilməsi, əsaslı təmiri və bərpası ilə bağlı tədbirlər haqqında sərəncam imzalamışdı.